Yeşil rayonunda sahibkarlar incidilir. Bunu rayonun Rəsullu kəndində qeydiyyatda olan Qafarov Nur Məhəmməd Cəmiloğlu deyir. O ölkə başçısı İlham Əliyevə, Yeşil rayon məhkəməsinin hakimi Ülvi Qəmbərov və icra məmuru Ramil Paşayevin əməllərindən şikayət məktubu ünvanlayıb. Şikayətçi həmçinin bildirir ki, bu iki nəfərdən başqa Yeşil şəhər bələdiyyəsi və Ekologiya Nazirliyinin Meşələrin İnkişafı Departamenti Mahmudov Hilal Ərəsunoğluna himayədarlıq edirlər. Nəticədə Nur Məhəmməd Qafarov mülkiyyətində olan yanacaq doldurma məntəqəsini işlədə bilmir. Sahibkarlıq fəaliyyətinə maneələr yaradılır. Şikayətçi bildirib ki, 2015-ci ildə məhkəmə tərəfindən iddiaçı Mehdiyev Mehdi Məhəmməd oğlunun xəbəri olmadan onun adından iddia vermiş Mahmudov Hilal Ərəsunoğlunun iddiası ilə sıxışdırılıb. İş araşdırılmadan İmişli şəhərinin planına zid olaraq ekspert rəyinə əsasən onun yanacaq doldurma məntəqəsi ilə Hilal Mahmudovun mülkiyyət hüququ olmayan Meşə Fondunda öz başına tikdiyi tikilisi arasında yanğın təhlükəsizlik zolağı saxlanılmışdır. Sonradan icra məmuru həmin ərazini icra sənədinin tələbinə zid olaraq yol etmişdir. Mehdiyev Mehdi Məhəmməd oğluna məxsus Muğan kafesi Meşə zolağında yerləşir. Bu qanunsuz tikiliyə həm Ekologiya, həm Fövqəladə Hallar Nazirliyinin əməkdaşları göz yumublar. Şikayətçi deyir, həmin işin gedişatında hakimin mənə etdiyi təzyiqlər nəticəsində Hilal ilə barışıq sazişi imzaladım. Saziş məhkəmədə 11.06.2015-ci ildə rəsmən təsdiq edilib, lakin icra olunmadı. Bundan 3 il sonra Hilal yenidən məhkəməyə müraciət etdi. Güya sazişə əməl olunmur. Bundan sonra hakim Ülvi Qəmbərov icra hərəkətlərinin davam etdirilməsi barədə qərar qəbul edir. İcra məmuru Ramil Paşayev də icra yerində hakimlə əlaqə saxlamaq şərti ilə qərardadın tələblərinə zid olaraq yanacaq sənlərimin 1 metrliyində ərazini açıb, həmin ərazini şəhərin baş planına zid olaraq sazişdə ara məsafəsi, yanğın təhlükəsizlik zolağı göstərilməsinə baxmayaraq yol kimi açmışdır. Bundan sonra İmişli bələdiyyəsi su melorasiyaya aid kanalı doldurub, həmin ərazini yol kimi istifadə etməyə başlayıb. Halbuki həmin ərazidən yol keçə bilməz, belə yol nəzərdə tutulmayıb. Eyni zamanda bildirmək istəyirəm ki, hələ indiyədək nə sazişin, nə qərardadın mahiyyətin anlamamışam. Hüquqşünaslar tərəfindən barışıq sazişi və sazişin təsdiq edilməsi barədə qərardad tədbiq edilərkən məlum olub ki, barışıq sazişinin şərtləri ilə qərardad üst-üstə düşmür. Hakim özü sazişin şərtlərini artırmış, əlavələr etmişdir. Saziş məhkəmə tərəfindən belə təsdiq edilə bilməzdi. Sazişə əsasən mübahisəli torpaq sahəsi dövlət torpağı olmağına baxmayaraq icra hakimiyyəti işə cəlb edilməyib. Başqa mülkiyyətdə olan torpaq sahəsində kənar şəxslər razılığa gəlmiş, nəzərdə tutulmamış təhlükəsizlik zolağı müəyyən olunmuşdur. Heydər Əliyev prospektindən əks istiqamətdə təhlükəsizlik zolağının sonundakı hasar sökülmüş, icra məmuru tərəfindən yol kimi saxlanılmışdır. Şikayətçi Nur Məhəmməd Qafarov deyir ki, həmin ərazinin yol kimi istifadəsi faciəyə səbəb ola bilər. Həmin ərazi yol kimi istifadə olunsa, yanacaq və qaz şənləri arasında məsafə 1-2 metr olacaq. Oradan hərəkət edən kimsə siqaret çəksə, qaz və benzin şənləri partlaya bilər. Yanacaq doldurma məntəqəsində quraşdırılan hər bir tikili Fövqəladə Hallar Nazirliyinin, Azərbaycan Respublikasının Standartlaşdırma, Meteorologiya və Patent üzrə Dövlət Komitəsinin göstərişi əsasında inşa olunub. Ərazidə 2 ədəd 50 tonluq yanacaq və 1 ədəd təbii qaz şəni var. Qanuna əsasən qaz şənlərindən 12 metr aralı ərazidə mühafizə zonası saxlanmalıdır. Lakin Hilal Mahmudov 8 metr aralıda obyekt tikib. Şikayətçi deyir ki, yanğın təhlükəsizlik zolağının sonunda kanal mövcuddur. Ondan sonra şəkər zavodunun divarıdır. Həmin hissədən avtomobil yolu yoxdur. Yanğın söndürmə maşını girə bilməz. Hazırda iş icraatına xitam verilsə də, icra məmuru əməllərindən əl çəkmir. Qeyd edək ki, hakimin səhv qərarı ilə ümumilikdə İmişli əhalisini riskə atır. 2 dənə 50 tonluq yanacaq çəni partlasa, bunun nəticəsini təsəvvür edirsinizmi? Bu baş verərsə, kimlər məsuliyyət daşıyacaq və kimlər həbsə girəcək?